Hipofiz bəzində prolaktin istehsal edən törəmələrə prolaktinoma deyilir. Prolaktinomalar hipofiz adenomları içərisində ən çox yayılmış bir düyünlərdir. Bütün beyin içi törəmələrin 10-15%-ni hipofiz adenomları, hipofiz bəzindən qaynaqlanan törəmələr tutur. Bunların isə 40%-i prolaktinomaların payına düşür. Prolaktinoma adından məlum olduğu kimi, prolaktin hormonunun artmış sekresiyasına bağlı nisbətən nadir endokrin xəstəlikdir. Hər il, hər milyon əhaliyə 27 xəstə prolaktinoma olaraq diaqnoz edilməkdədir. Yayılma sıxlığı isə hər milyon əhali üçün 500 nəfər olaraq bilinməkdədir. Prolaktinomalar hər yaşda görülə bilər. Daha çox gənc yaşların, qadınlar arasında 20-45 yaş dövrdə daha çox meydana çıxmağı, kişilərdə isə daha çox 35-45 yaşlarında üzə çıxmağı, aşkar olunmağı daha çox bilinməkdədir. Prolaktinoma bəzi hallarda miks şəkildə, xüsusən böyümə hormonu ilə bərabər, akromegali ilə bərabər meydana çıxa bilər. Ona görə prolaktinoma çıxan xəstələrin bütün hipofiz hormonlarına araşdırıb baxmaq lazımdır. Prolaktinoma 30% hallarda sonsuzluğa səbəb olmaqdadır. Daha çox hamiləlik arzusunda olan qadınların daha çox aşkara çıxır bu səbəblə. Eyni zamanda hər iki cinsdə müəyyən şikayətlər verməklə, cinsi sferaya xüsusən təsir etməklə, sonsuzluq problemi yaratmaqla bir sıra somatik fəsadların meydana çıxmağına səbəb olmaqdadır. Prolaktinoma, hipofiz bəzin prolaktin istehsal edən hüceyrələrin xoş xasiyyətli şişi olub, bu xəstəlik 10 dəfə qadınlarda daha çox rast gəlinməkdədir. Pediatrik yaş qrupunda prolaktinoma xəstəliyi çox nadir olmaqla, statistik olaraq 1 milyon əhaliyə 0,1 xəstə düşür.